Salam değerli YouTube izleyicilerimiz, hoş gördük her birinizi. Bugün size en çok satılan modellerimiz ve en güzel, gözü gəlimli modellerimizi sizinle karşınızdayız. Ve bunlara düşen 3 növ kaşık filika seçmişim. Kaşık filika seçti bizde çoxdur. Sadece olarak birebir üstüne oturmağı için birebir rüsumkaları seçmişim değerli izleyiciler. Evvela deyim ki, kanalımıza abone olmağı, videomuza like koymağı unutmayın değerli izleyiciler. Başlayaq bu tərəfdən. Değerli izleyiciler, belə bir modelimiz var. Qaşıq filikaları hələ bir koyaq kənara. Axırda çəkərəm. Belə bir modelimiz var. İstehsalçı ölkə İran. Firma. German firmasıdır. Maksud. German desigin görürsünüz. Çox gözü gəlimli maldır. Nə çox sadə dül, nə çox şit bir rəngdə deyil, orta salidli maldır. Gördüyünüz kimi rüsumkaları belə aydın şəkildə bilinir. Tərkib olaraq təmiz parfordur. Qabiyan maşına gedir, 380 dərəcə istiliyə qədər yuyula bilir. Sonra bunu təqdim edək, sizə təqdim edək kvadrat boşqab dəstimizə. Bunların hər biri sizə dediyim 4 cürəsidir. Mən aş dolma boşqabı ilə göstərirəm sizə. Gördüyünüz kimi kvadrat boşqabımızın orta bölməsi dekorativdir. Qızların özünüz görürsünüz. Çox gözü gəlimli maldır. Sırf cezli və yaxud qonaqlara üçün çox əlverişli maldır. Qiymət də çox münasibdir. Maksudun 406-624 parçası 45-dir. Kvadrat modellerimiz isə 60 manata hal-hazırda indirimə düşübdür, dəyərli izləyicilər. Qaşıq filikanı götürdüm buradan. Aşağıda qaşıq filikanı da sizin üçün göstərəcəm. Bu da belə bir modelimizdir. Bunun da orta nahiyyəsi gördüyünüz kimi dekorativdir. Görürsünüz, kıraq bəzəklərini də görürsünüz. Çox sadə, çox gözü gəlimli maldır. Bu da 60 manatdır. Aş, dolma, sos və 6 ədəd makbura. Sonra belə bir modelimiz var. Bu da eyni qayda maksud firmasındadır. 24 parçası. Cəmi 45 manatdır. Rüsumkasını görürsünüz. Çox gözü gəlimli, çox keyfiyyətli maldır. Sadə, gündəlik, cihaz üçün çox və çox əlverişli bir maldır. Germani, maksud Germaniya, İran istehsalı German brendi olan belə bir modelimiz. Belə bir modelimiz var. Ən çox tələbatlı modellerimizden biri də bu modeldir. Və görürsünüz, parlaqlığın özünüz görürsünüz. Yani çox parlaq maldır. Və burada olan modellerin hər biri qabiyan maşına gedir. Bu da yeni qayda maksud firması. 24 parçası, cəmi 45 manatdır. Maksud firmasının belə bir modelleri var. Bu modelimiz 45 manatdır burada. 6-6-4 cürə. Çox gözü gəlimli və çox keyfiyyətli maldır. Sumqalarını özünüz görürsünüz. Çox keyfiyyətli modeldir. Bir də belə bir yağmur firmasının belə dekorativ modeli var. Bu da əsasən cezliyə əlverişlidir. Rüsumkaların yanında yaxından seçirəm. Kül formalı rüsumkalarla işlənilibdir. Lazerindən işlənilib hər birinin rüsumkası. 24 parçası bu modelimiz 65 manat hal-hazırda indirimə düşür. Və gələk bunlara uyğun qaşıq filikaları. Bu gördüyümüz sadə model qaşıq filika. Liboy ilə, yəni Liboy modellə gedir. Bir-bir, burada atlıqlarımın hər biri ilə gedir. Qaşıq filika özündən dekorativ işləmələr var. Lazer işləməlidir bunlar da hər biri. Gördüyünüz kimi orijinal firma maldır. ABD-nin peçatı var burada. ABD German brendidir. 6 qaşıq, 6 filika, 6 çay qaşığı. Bu modelimiz 25 manatdır, dəyərli izləyicilər. Bıçağı mövcuddur hal-hazırda. Bıçağımı bura koymamışam, ama bıçağım mövcud. Liboy modelində gedir. Gələk bu modelimizə. Bu modelimiz də çox gözü gəlimli modeldir. Qaşıq filika baxımından. 6 çay qaşığı, 6 filika, 6 qaşığı. Bu da çox gözü gəlimli maldır. Bütün burada gördüyümüz modellerin hər birinin üstünə, yəni oturur da. Elə bil ki, eyni zavoddan, eyni maldan, eyni brenddən çıxmışlar. Eyni qayda qırağı qızılı, bunun da qırağı qızılı. Bəs gördüyünüz kimi bu modelindən lap antiqə gedir, amma digər modellərlə çox gözəl gedir. ABD firmasının da bu da eyni qayda. Tərkib hissəsi təmiz nerjdir bu modellərin. Maqnit götürmür, suya davamlıdır. Yəni zəmanət bu mala verirəm. Aparın, bir həftə suyun içində saxlayın. Paslanarsa geri götürürəm, mal mənimdir. Gördüyünüz filikasıdır bu modelin, gördüyünüz kimi. Və bu dəyərli izləyicilər, sizə bir şey də izah edeyim ki, bu modellərdə, orijinal modellərdə, məsəl üçün, baxın, nə qədər möhkəm sıxsanız da
qıraq hissəsi əlvizi kəsmir. Bu da bunun orijinal olmağı deməkdir. Padelka malının qırağına belə əlvizi sürtən kimi axadı bilinir ki, padelkada əli cızır. Bir də belə bir qaşıq vilkamız var. Bu da eyni qayda ABD firmasının qaşıq vilkasıdır. Tərkib istəsi təmiz nirjdir. Maqnit götürmür. Qaşıq vilka çay qaşığı hamısı bir yerdə cəmi 22 manatdır bu modelimizdə. Bu model əsasən bu modelə və bu boşqab dəstimizə birə-bir oturur. Bir də bu modelimizə mənim fikrimdir. Yəni, hərənin bir zövq var. Bu modelə də birə-bir oturumlu bir modelimizdir. Çox keyfiyyətli və çox gözəgəlimli bir modelimizdir. Diqqətiniz üçün təşəkkürlər. Çox sağ olun, dəyərli izləyicilər.